Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabiliyində fəaliyyət göstərən Dövlət Məşğulluq Agentliyi ictimaiyyətə ötən il 77640 nəfər işsiz və iş axtaran şəxsin işlə təmin olunduğunu açıqlayıb. Yəqin ki, bu dəfəki verilişimizin mövzusundan artıq agahsız. Belə ki, bu dəfəki verilişimizdə Dövlət Məşğulluq Agentliyinin həyata keçirdiyi və keçirəcəyi layihələr barədə danışacağıq. Özünü məşğulluq proqramı çərçivəsində Respublikamızın rayon və şəhərlərində işsiz və iş axtaran şəxslərin kiçik ailə təsərrüfatlarının yaradılması prosesi davam etdirilir. 2021-ci ildə 16232 şəxs özünü məşğulluq proqramına cəlb olunmaqla onların seçdikləri biznes istiqamətləri üzrə aktivlərlə təminat işləri aparılıb. Bu da proqramın icrasına başlandığı 2017-ci ilə nisbətən 13,6 dəfə çoxdur. Kənd təsərrüfatı və istehsal xidmət sahələri ilə birlikdə, ümumilikdə özünə məşğulluqda 30 istiqamət var. Qeyd edilmiş ki, proqramın əsas məqsədi növbəllikdir. Belə ki, şəhər ailəsinin üzvləri, bir ildən çox qeydiyyatda olanlar, ünvanlı sosial yardım alan şəxslər və bu kimi belə deyək, sosial cəhətdən həssas qruplar proqramda növbədən kənar cəlb olunurlar. Qeyd edilmiş ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Dünya Bankı ilə birlikdə əməkdaşlıq var ki, Azərbaycanda Məşğulluğa Dəstək layihəsi adlanır. Bu ildə həmin layihə çərçivəsində daha 6000 nəfər vətəndaşımızın özünə məşğul proqramına cəlb olunması nəzərdə tutulub. Əlavə olaraq yeniliklərdən də qeyd etmək istəyirəm. Vətəndaş məmnunluğunu təmin etmək məqsədi ilə artıq 2021-ci ildən başlayaraq kənd təsərrüfatı sahəsi üzrə verilmiş aktivlərin sığortalanma prosesi də artıq həyata keçirilir və əlavə olaraq bu illəri bildiyimiz kimi özünə məşğul proqramına cəlb olunan şəxslərə 36 saatlıq biznes təlimlər keçirilir. Bu ildən başlayaraq artıq zərurət yarandıqda həmin şəxslərin peşə təliminə də, yəni paralel olaraq biznes təlimləri ilə paralel peşə təlimlərinə də cəlb olunması nəzərdə tutulub. Təlimlər ümumiyyətlə 36 saat nəzərdə tutulub, amma 5 gün ərzində həyata keçirilir. 5-ci günün sonunda artıq həmin vətəndaşların biznes planlarının qiymətləndirilməsi mərhələsidir. Qiymətləndirmə mərhələsindən də vətəndaş uğurla keçərsə, artıq o bir il müddətinə avadanlıqlarla təqdim olunur. Bir ildən sonra əgər həmin vətəndaş verilmiş avadanlığı təyinat üzrə istifadə edərsə, bir ildən sonra artıq həmin avadanlıqlar şəxsin mülkiyyətinə verilir. Qeyd edim ki, özünü məşğulluq proqramı və proqramın genişlənməsinə dəstək olaraq Dünya Bankı ilə birgə icra olunan Azərbaycanda məşğulluğa dəstək layihəsi üzrə işlər çərçivəsində bu ilin əvvəlindən paytaxt və regionlarda 800-dən çox işsiz və iş axtaran şəxsə mal və materiallar formasında aktivlər təqdim edilib. Həmin şəxslərin mühüm hissəsi şəhid ailələrinin üzvləri və müharibə iştirakçılarıdır. Dövlət Məşğulluq Agentliyinin aktiv məşğulluq tədbirlərinin hədəflərindən biri də gənclərin məşğulluğu, onların əmək bazarına inteqrasiyasının dəstəklənməsidir. Təkcə 2021-ci il ərzində agentlik tərəfindən 20363 gənc münasib işlə təmin edilib. Özünü məşğulluq proqramının icrasında da gənclərin iştirakinə xüsusi önəm verilir. Ötən ildə 4300 gənc özünü məşğulluq proqramına cəlb olunaraq proqramın dəstəyi ilə kiçik biznes sahələrini yaradıb. Agentliyin peşə hazırlığı kurslarına ötən il böyük əksəriyyəti gənclər olan 1000 nəfər cəlb olunub. 2000-ə yaxın gəncə isə peşə yönümü məsləhət xidmətləri göstərilib. Bir çox layihələrdə gənclər xüsusi üstünlüyə malikdirlər. Bunlardan birincisi olaraq biz Dünya Bankının məşğula dəstək layihəsini göstərə bilərik. Məşğula dəstək layihəsi 2020-ci ildə başlamış layihədir. Ümumilikdə 2025-ci ilə qədər davam eləyəcəkdir və 22000 nəfər şəxsi özündə ehtiva edən bir layihədir. Bu layihədə həmin vətəndaşlar üçün özünü məşğulluq istiqamətlərində fərqli istehsal xidmət zərfləri üzrə avadanlıqların və aktivlərin təmin edilməsi və biznes sahələrinin yaradılması nəzərdə tutulubdur. Bu layihə üzrə gənclər xüsusi üstünlüyə malik olan kateqoriyadır. Biz bu layihəni artıq 2021-ci ildə icra etmişik və 2022-ci ildən etibarən isə daha 4 il müddətində bu layihə icra olunacaqdır. Növbəti layihəmiz Komersiya Bankları ilə birgə icra etdiyimiz özünü məşğulluğa dəstək layihəsidir. Bu layihədə də gənclər xüsusilə sosial cəhətdən həssas qruplardan olan gənclər üstünlüyə malikdirlər. Əsasən əlilliyi olan gənclər, vətən müharibəsində iştirak etmiş gənclər, qazilər, şəhid ailələri üzvləri və s. Bu layihə çərçivəsində də fərqli həm kənd təsərrüfatı, həm istehsal xidmət istiqamətləri üzrə biz bu şəxslərin öz məşğulluğun təşkili ilə bağlı dəstək fəaliyyəti icra edirik. Burada Komersiya Bankları ilə birgə olan bir layihədir. Dəstək Azərbaycanın fərqli Komersiya Bankları tərəfindən
həyata keçirilir. Eyni zamanda biz Azərbaycan Gənclər Fondu ilə birlikdə bir anlaşma memorandumu imzalamışıq. 2021-ci ildən etibarən gənclərin peşəkar məşğulluğu istiqamətində ardıcıl layihələr icra olunmaqdadır. Biz ötən il Biznesinə Yarat Marafonu adlı layihə icra etdik. Həmin layihədə 100-ə yaxın gənc, 29 yaşa qədər olan gənclər bu layihəyə cəlb olundu və həmin şəxslərə Dövlət Məşğulluq Agentliyi tərəfindən biznes istiqamətləri üçün avadanlıqlar təqdim edildi. Eyni zamanda Gənclər Fondu tərəfindən 5000 manata qədər olan seed funding dediyimiz grant dəstəyi təqdim olundu həmin vətəndaşlar üçün. Biz bu ildə həmin proqramın davamı olaraq peşəkar gənclik layihəsini həyata keçirməyi planlaşdırırıq. 2022-ci il ərzində bu proqram həyata keçiriləcəkdir. Özündə biznes istiqamətləri üzrə gənclərin məşğulluğunu və peşə hazırlığı istiqamətində onların peşə kvalifikasiyalarının dəstəklənməsi ilə bağlı tədbirləri əhatə eləyəcəkdir. Bundan əlavə olaraq bizim BMT-nin inkişaf proqramı ilə bir sıra layihələrimiz icra olunmaqdadır ki, həmin layihələrdə də gənclərin xüsusi üstünlükləri var. Bunlardan biz Progro layihəsini misal gətirə bilərik. Progro Birləşmiş Millətlər Təşkilatının inkişaf proqramı və USAID təşkilatı ilə birgə həyata keçirilən bir layihədir. Bu layihə çərçivəsində gənclərin fərqli istiqamətlərdə təlim proqramları həyata keçirilir. Bu həm onların soft skills, yumşaq bacarıqlar dediyimiz istiqamətdə, eyni zamanda fərqli IT və dil yönümlü peşələr üzrə təlim proqramları həyata keçirilir və daha sonra onlara beynəlxalq tərzədə sertifikatlar da verilir və hətta iş tapmaqlarında müəyyən mentor dəstəkləri də həyata keçirilir. Xüsusilə də vətən müharibəsində şəhid olmuş qəhrəmanlarımızın ailələrinin, müharibə əlilləri və iştirakçılarının, erməni terrorundan zərər çəkən mülki şəxslərin, onların ailə üzvlərinin məşğulluğuna dəstək məqsədi ilə növbədən kənar işlər həyata keçirilir. Postmüharibə dövründə bu kateqoriyalara aid 10 min şəxsin məşğulluğuna dəstək göstərilib. O cümlədən 6 mindən çox şəxs özünü məşğulluq proqramına cəlb edilib. 4 min şəxs işlə təmin olunub. Vətən müharibəsi şəhidlərinin ailə üzvlərinin və qazilərin işlə təminatı məqsədi ilə məşğulluq marafonu da uğurla davam etdirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ötən ilin iyun ayında başladılan məşğulluq marafonu üzrə işlə təmin olunan şəhid ailəsi üzvləri və qazilərin sayı 1775-ə çatıb. Vətən müharibəsi şəhidlərinin ailə üzvlərinin və müharibədə yaralanmış hərbi qulluqçuların məşğulluğuna mühüm dəstək olan marafona bu günədək 618 işə götürən qoşularaq 4223 vakansiya təqdim edib. Məşğulluq marafonunda iştirak etmək istəyən işə götürənlər vakansiyaları barədə işlə təmin olunmaq istəyən şəhid ailəsi üzvləri və vətən müharibəsində yaralanmış qəhrəmanlarımız isə özləri haqqında məlumatları dma.gov.az saytından layihələr bölümünü seçib məşğulluqdan marafon linkinə daxil olmaqla qeyd edə bilər. Həmçinin Dövlət Məşğulluq Agentliyi tərəfindən 2022-ci ilin planı üzrə 4000-dən çox işsiz və iş axtaran şəxsin peşə kurslarına cəlb edilməsi nəzərdə tutulur. Bu işlər çərçivəsində agentlik beynəlxalq sertifikatlara uyğun mütəxəssis hazırlığına da başlayacaq. Peşə hazırlığının təşkili Dövlət Məşğulluq Agentliyinin əsas fəaliyyət istiqamətlərindən biridir. Bu istiqamətdə bir çox fəaliyyətlər və yeniliklər həyata keçirilmişdir. Onu qeyd edə bilərik ki, Dövlət Məşğulluq Agentliyinin tabelində olan peşə hazırlığı mərkəzlərindən Bakı Peşə Hazırlığı Mərkəzində 3 ISO standartı üzrə sertifikatlar bu il əldə olunmuşdur. Mən xüsusi vurğulamaq istəyirəm ki, Bakı Peşə Hazırlığı Mərkəzinin əldə etdiyi bu sertifikatlar Dövlət Peşə Hazırlığı Mərkəzləri arasında ilkdir. Və bununla yanaşı biz qeyd edə bilərik ki, keçən il ərzində biz 1000-ə qədər işçi şəxsi peşə hazırlığına cəlb eləmişik və bunların bir qisminin artıq məşğulluğu təmin edilmişdir. 2022-ci ildə isə bu rəqəm 4000-ə qədər deməli qaldırılmışdır və 4000-ə qədər işçi şəxsin peşə hazırlığı fəaliyyətinə cəlb edilməsi planlaşdırılır. Peşə hazırlığı fəaliyyəti Dövlət Məşğulluq Agentliyi tərəfindən iş axtaran və işçi şəxslərin peşə hazırlığının təşkili qaydasına uyğun olaraq həyata keçirilir və 2001-ci ildən başlayaraq biz adam başına maliyyələşmə sisteminə keçmişdir. Bu sistem özəl müəssisə peşə hazırlığında iştirakçılığını təmin etmişdir və 2021-ci ildən başlayaraq biz artıq 20 müəssisədən çox deməli bu prosesdə iştirak edən özəl tərəfdaşlarda peşə hazırlığı kurslarını təşkil etmişdik. Və bu prosesdə hal-hazırda davam etdirilir. Qeyd etdiyim ki, Dövlət Məşğulluq Agentliyinin 4 peşə hazırlığı mərkəzi fəaliyyət göstərir. Bunlar Bakı, Gəncə və Göyçayda yerləşir. Eləcə Naxçıvan Muxtar Respublikasında yerləşən bir peşə hazırlığı mərkəzidir. Peşə hazırlığı kursları 2021-ci ildə müəyyən edilmiş aktual peşə və ixtisaslar üzrə həyata keçirilir. Bu 127 peşə və ixtisasdır. Mən onu da qeyd edim ki, işsiz şəxslər peşə hazırlığına
cəlb edilmək üçün həm deməli Dost Bakı şəhərində Dost mərkəzləri vasitəsilə müraciət edə bilərlər. Eləcə Dövlət Məşğulluq Agentliyinin saytı üzərindən dma.gov.az saytı üzərindən peşə hazırlığına müraciət linki vasitəsilə müraciət edə bilərlər. Həmçinin digər regionlarda yaşayan işsiz şəxslər Dövlət Məşğulluq Agentliyinin ərazi məşğulluq filiallarına müraciət etməklə peşə hazırlığı kurslarına qeydiyyata düşə bilərlər. Bununla yanaşı vətəndaşlarla individual söhbət aparılır. Onun peşə ixtisas istiqaməti müəyyən edilir. Bundan sonraki mərhələdə uyğunluq olduğu halda həmin vətəndaşın həmin istiqamət üzrə peşə hazırlığı kurslarına cəlb edilməsi həyata keçirilir və uğurla bitirən müdavimlər əlbəttə ki sertifikatla təmin olunurlar. Mən bir nüansla xüsusi qeyd etmək istəyirəm ki, bu il ərzində biz peşə hazırlığına cəlb edən vətəndaşların bir qisminin əlbəttə ki beynəlxalq dərəcəli sertifikatla peşə ixtisası sertifikatının təmin olunmasını da hədəf olaraq qarşımıza qoymuşuq. Onlar ilk öncə peşə hazırlığı kursunu bitirdikdən sonra beynəlxalq bir sertifikat üçün imtahan verəcəklər və uğurla bitirən şəxslər həmin peşə üzrə beynəlxalq sertifikat alacaqlar. Bu da onların iş imkanının daha da genişlənməsinə və gələcəkdə də deyək ki, xarici və digər müəssisələrdə beynəlxalq sertifikat tələb edilən müəssisələrdə də əmək fəaliyyətinə cəlb olması imkan yaradacaqdır. Aktiv məşğulluq proqramları ilə yanaşı rəqəmsal məşğulluq xidmətlərinin dairəsi də genişlənir. Agentlik tam yeni, müasir və təkmil bir quruma çevrilmək məqsədi ilə yeni işlərə başlayıb. Belə ki, agentlik tərəfindən əmək münasibətləri və məşğulluq alt sistemi adlı vahid əmək münasibətləri platformasının yaradılmasına başlanılıb. Rəqəmsal məşğulluğun təşkili istiqamətində əmək münasibətləri alt sistemi ilk mühüm addım kimi xüsusi önəm kəsb edir. Əmək münasibətləri alt sistemi bütün əmək münasibətlərini, məşğulluq, əmək və məşğulluğa nəzarət, hesabatlılıq və təhlil funksional istiqamətlərini özündə birləşdirəcək. Əmək müqaviləsinin elektron formada bağlanması, rəqəmsal kadr uçuş sisteminin yaradılması, əməyin təşkili və mühafizəsində beynəlxalq standartların tətbiqi, əməyin ödənilməsində qanunvericiliyin tələblərinin gözlənilməsi və s. Bununla yanaşı, əmək münasibətləri alt sisteminin tərkib hissəsi kimi yaxın vaxtlarda məşğul şəxslərin reyestri hazırlanacaq. Bu, ölkənin məşğulluq xəritəsi deməkdir. Həmçinin Dövlət Məşğulluq Agentliyi BMT İnkişaf Proqramı ilə birgə Bacar Virtual İnformasiya Resursunun, Elektron Əmək Birjası və Yarmarka Sisteminin və İctimai İşlər Portalının da yaradılması üzrə artıq işlərə başlayıb. İctimai İşlər Proqramı üzrə də 56 min insan çalışır. Ötən il Dost İş Mərkəzi tərəfindən 24 mindən çox şəxs İşsizin Dostu Proqramına cəlb edilib. Dost İş Mərkəzi tərəfindən icra olunan İşsizin Dostu Proqramının əsas məqsədi işsiz vətəndaşların müvəqqəti məşğulluğunu təmin etməkdir. Ödənişli İctimai İşlər Proqramına cəlb etdiyimiz işçi qüvvəsi müxtəlif peşə sahələrində çalışaraq həmin peşələr üzrə bilik və bacarıqlara sahiblənirlər. Ona görə də Ödənişli İctimai İşlər Proqramı hər il əhatə etdiyi fəaliyyət sahələri üzrə təbii ki, müxtəlif qurumlarla birgə layihələr üzrə genişlənir. Mərkəzimiz dövlət qurumlarının fəaliyyətinə dəstək üçün həmin təşkilatları işçi qüvvəsi ilə təmin edir. Belə ki, ötən il 17.266 vətəndaş ilə əmək müqaviləsi mərkəzimiz tərəfindən bağlanılaraq onlar 7 iri dövlət müəssisə və təşkilatlar üzrə haqqı ödənilən ictimai işlərə cəlb edilib. İşsiz və iş axtaranların məşğulluq imkanlarının artırılmasında mühüm rol oynayan ödənişli ictimai işlər proqramına cəlb etdiyimiz hər bir vətəndaş ilə əmək müqaviləsi bağlanılır ki, bu da həmin şəxslərin gələcək sosial təminat hüquqlarının yaranmasına əsas verir. Bu il hədəfimiz iri dövlət müəssisə və təşkilatları ilə birgə layihələri genişləndirməkdir. Belə ki, proqrama qoşulanlar heç bir ixtisas tələb etməyən peşələr üzrə işlərə cəlb edirik. Həmin dövlət müəssisələrində müəyyən olunmuş peşələr üzrə ixtisaslaşaraq, onlar həmin qurumlarda şirkət daxili imtahanlar verərək yüksək əmək haqqı tələb edən işlərə cəlb edilirlər. Bu il bir çox qurumlarla bərabər layihələr həyata keçirdik. Layihə çərçivəsində Dost İş Mərkəzi tərəfindən işlə təmin edilən 1231 nəfər ictimai işçi İşsizin Dostu proqramı üzrə Azərpoç və Azərtelekom müəssisələrində poçtalyon kimi fəaliyyətə başlayıblar. Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyi yanında Dövlət Aqrar İnkişaf Mərkəzinə elektron kənd təsərrüfatı informasiya sisteminin tətbiqi və epizodiya əleyhinə işlərin aparılması məqsədi ilə əlavə 900 nəfəri proqrama cəlb etmişik. Bu yaxın aylarda Qida Təhlükəsizliyi Agentliyi və Milli Arxiv İdarəsi ilə də əməkdaşlığımız olacaq.
Bütün bu işlerin fonunda isə sonda ən əsas məsələ işe götürənlərlə işçilər arasında əmək münasibətlərinin pozulmasına nəzarəti həyata keçirməkdir. Bu işi isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidməti görür. Vətəndaşların müraciətlərinin baxılması ilə biz nəzarət tədbirlərini həyata keçirməyə davam edirik. Həm elektron qaydada, həm daxili müraciətlər əsasında. Bu arada qeyd eləmək lazımdır ki, 1300-dən çox vətəndaşlardan müraciət daxil olub araşdırılmış tərəfimizdən, 700-dən çox idarə təşkilat və dövlət orqanlarından daxil olmuş müraciətlər, sorğular və digər xarakterli müraciətlər tərəfimizdən araşdırılmışdır. Qeyd olunan nəzarət tədbirləri həyata keçiriləndə 1508 işə götürən tərəfindən əmək qanunvericiliyinin pozulması halı aşkar edilmişdir. Həmin araşdırmaların nəticəsində 1 milyon 257 min manat məbləğində pul vəsaiti vətəndaşlarımıza geri qaytarılmışdır. Bunlardan 98%-dan artıq əmək haqqı və vaciblər təşkil etmişdir. 1% yarım təxminən bunlardan zərərə görə ödəniş və müavinətlər və digər ödənişlər təşkil etmişdir. 34 nəfər əvvəlki işlərinə bərpa olunmuşdur. Bu arada maarifləndirmə tədbirlərindən də danışmaq istəyirəm. Biz nəinki nəzarət tədbirləri, biz daima işə götürənlərin maarifləndirilməsi ilə də məşğuluq. Bu pandemiya reallıqlarına görə biz artıq öz maarifləndirmə tədbirlərimizi onlayn şəkildə keçiririk. Keçən il ərzində onlayn şəkildə 30-dan artıq maarifləndirmə tədbirləri keçirmişik. Hansında ki, 2000-dən çox işə götürənlər və onların nümayəndələri iştirak etmişdir. Bu illərin yanvar ayında artıq əmrlən təsdiq olunmuşdur. Biz həmən tədbirləri 50-yə çatdırmaq planlaşdırırıq və təxminən 3500-4000 işə götürən və onların nümayəndəsi bu tədbirlərdən iştirak edəcək. Maarifləndirmə həm əmək qanunvericiliyi, həm bizim ənbas sistemindən, əmək müqaviləsi bildirişi sistemindən istifadə olunmasını əhatə edir. Bu arada onu da qeyd etmək lazımdır ki, 1470-dən artıq ənbasla bağlı texniki dəstək və suallar, sorğular tərəfimizdən araşdırılmış, cavablandırılmış, işə götürənlərə müvafiq yardım dəstəklər göstərilmişdir. Minimum əmək haqqı Respublikada 300 manata çatdırılmışdır. Bu bilirsiniz ki, böyük bir işdir, böyük bir təşkilatlar üçün. Həmən minlərlə işçinin əmək haqqısını sistemdə və kağız müqavilədə dəyişdirmək, minimum əmək haqqı artırılanda BTC dediyimiz vahid tarif cədvəli də dəyişir. Yəni, minlərlə işçinin əmək müqaviləsinə və kağız üzərində, kağız daşıyıcılar üzərində formalaşmış müqavilələrə düzəliş olunmalıdır. Bunlarla bağlı yüzlərlə böyük və balaca təşkilatlarla tərəfimizdən konsultasiyalar aparılmış, onlara soru xarakterli müraciətlərinə cavab verilmişdir. Nəticədə böyük bir kütlədə artıq biz bu işi başa çatdırmışıq. Dövlət Əmək Müfəttişliyi xidməti işçilərin istehsalatda bədbəxt hadisələr və peşə xəstəlikləri nəticəsində peşə əmək qabiliyyətinin itirilməsindən icbari sığorta olunmalarına elektron sistem üzərindən nəzarəti davam etdirir. İcbari sığorta müqaviləsi olmayan işçilər üzrə işə götürənlər müəyyən olunaraq onlara bu müqavilələrin bağlanması üçün Əmək müqaviləsi bildirişi alt sistemində xəbərdarlıq məlumatları yerləşdirir. Bundan əlavə bu sahədə inzibati xəta halları aşkar olunan işə götürənlərlə bağlı qanunvericiliyə uyğun tədbirlər görülüb. Görülən işlərin nəticəsi kimi son bir ildə 632 işə götürən tərəfindən işçilərin icbari sığorta olunmaları üçün müqavilənin bağlanması təmin edilib. Qeyd edim ki, əmək hüquqları pozulan şəxslər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müfəttişliyi xidmətinə elektron qaydada, sosial şəbəkələr vasitəsilə və ya poçtla Bakı şəhəri Cəfər Cabbarlı küçəsi 37-yə müraciət edə, yaxud Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 142 çağrı mərkəzi və ya xidmətin məlumat mərkəzi olan 012 525 55 45 nömrəsi ilə əlaqə saxlaya bilər. Bu dəfəki buraxılışımızda məşğulluq məsələlərindən danışdıq. Növbəti buraxılışlarda görüşənədək.